Ötən Avropa Liqasında Qarabağ ardıcıl 2 mühüm və parlaq qələbə qazanmışdı. Bakıda Nantı səfərdə Olimpiakosu darmadağın etməklə Avropa Liqasında nəhayət ki, play-off-a adlamaq şanslarını xeyli yüksəltmişdi və çoxları artıq elə düşünürdü ki, Qarabağ bu təvšiq nöqtəsindən gəlib, təəssüf ki, sonluğu gətirə bilmədi Qarabağ. Amma hardan baxırıqsa baxaq, Bu qrupda ardıcıl 2 qələbə qazanmağımız Azərbaycan futbolu adına, Azərbaycan futbolunun tarixi, Qarabağın öz tarixi baxımından çox əhəmiyyətli nəticədir. Bayern-in gücünü bilirik, kifayət qədər güclü komandadır bu gün də Bundesliga-da nəticələri göz qabağındadır, məğlub olmayıb. Oçu qaldı Möldə ilə, Heckene biz Möldəni Qaltsarayla oyunlardan tanırdıq, Heckeni də araşdırmışıq və bilirik ki, hər iki komanda sözün yaxşı mənasında aqressiv, dinamik oynayan, hərəkətli kollektivlərdir və belə komandalarla oynamaq adətən rahat olmur. Və eyni halda biz Möldey ilə gördük və səfərdə Heckendən qarşılaşmada da mən deyərdim ki, o 3 xalı qazanmağa Qarabağın həm komanda olaraq, həm baş məşqçisi Qurban Qurbanovun təcrübəsi kömək elədi. Çünki belə matçlarda Avro Kubok təcrübəsi çox əhəmilidir ki, Heckendə əsasən də bu çatmadı.